Allah'ın her vaxtınız xeyir olsun. Lap yaxşı, buyurun. Hoş gördük hər birinizi. Bugünkü yürüyüşümüzün məqsədi ondan ibarətdir ki, dostlar, deməli, heç kəs istəməz ki, 1 manat 10 qəpikdən, 1 manat 20 qəpikdən 100 ədəd sifariş aparsın, bunun məbləği eləsin, belə deyək, 360 manat və yaxud da 350 manat məbləğində pul. Bunu yəni heç kəs istəməz, düzdürmü? Yəni biz də istəyərik ki, 100 ədəd sifarişin qiyməti olsun, ən aşağısı 500 manat məbləğində biz pul qazanırız. Çünki biz 137 azeyin dövlət vergisi veririk. Bunun içərisində gəlir vergisi deyir, bunun içərisində beləsməsin, tibbi sığortadır. Bu bizə sərf eləmir. Bizə 137 manat qarşılığında bu bizə sərf eləmir. Heç cürə 1000 manat gəlirə görə bu sərf eləmir. Yəni biz də ona görə istəyirik ki, 1 manat 20 qəpik yox, artım olsun, olsun əvvəlki kimi 3 azeyin, 2.50 azeyin hər bir sifariş. Bu hər bir sifariş 1 manat 10 qəpiklik deyil, bu bizə sərf eləmir. Uşaqlardan da bir-bir soruşa bilərsiniz. Buyurun, uşaqlardan da soruşun. Bu bizə həqiqətən sərf eləmir. Necə ki bizi kompensasiyalar ilk dəfə demişdi ki, artım olacaq, 2.50-dən başlayırıq, 3 azeyindən başlayırıq. Elə olmuşdur da dostlar, düzdürmü? Bəli. İndi hansı qiymətdir? 1 manat 10 qəpik. Xeyr ola, yolu qısaldır. Uzun bir məsafə gedirsən, 4 kilometrlik yola götürür verir 1 manat 60 qəpik, 1 manat 80 qəpik. Artıq göylə uçur, nə ilə uçur bilmirik. Biz qartalıq, nəyi, biz onu hansı, nə cür aparıb verməliyik müştəriyə. Polisdə uşaqlarımızın hamısını bloklayırlar. Yersiz yerə durduq yerə sən balansını 50 azeyin eləməlisən. Uşaqlar hamısı 50 azeyin edib, lakin onların hələ də bağlı vəziyyətdə qalıb sistemi. Və bu işə artıq təşvişə yaradır. Bu işə artıq demək istəyir ki, ayağa qalxaq, hirslənək, bizi qıcıqlandırırlar. Biz öz haqlarımızı tələb edirik, xahiş edirik. Özü görsün, təhlükələrlə üzləşirik. Bu günləri birinin cipi var, bu günləri birinin hər hansısa bir xahiş eləm ətrafa yığılaq görsünlər ki, biz yəni az deyilik. Bu günləri hər kəsin bir cipi var deyə gəlir bizə açır qapını, özü də görsün, necə şillə təpiyə tutur, döyür. Düzdürmü? Düzdür. Dövlət tərəfindən bunun öz bir tədbiri yoluna qoyulur. Amma nə olsun ki, artıq gec olur. Olan bizə olur və söz də bizə gəlir. Və ad da çıxır ki, motosiklet sürücüləri özləri pis sürürlər. Yəni ləkələr hamısı bizə gəlir. Yəni biz bu cür təhlükəli bir vəziyyətin ortasında qalmışıqsa, bizim qiymətimiz 1 manat 10 qəpiklik olmamalıdır. Rəhbərliyə deyirsiniz, bə nə deyirlər sizə? Bəli, rəhbərliyi ilə biz görüşə bilmirik. Yax, heç bir uşaqlar var burdadır, Allah şahidlər ki, buyurub rəhbərlə görüşə bilərsiniz. Heç bir media gedib rəhbərlə görüşə bilmir. Çünki bunların rəhbərliklərini özləri deyirlər ki, biz Finlandiyada yerləşirik. Amma qəşəb bloklaya bilirlər rahat. 50 azeyin artıq pul tələb eləyirlər bizdən. Ona görə bu bizə sərf etmir. Və bu o demək deyil ki, mən 2 məsələ ötərim 1 manat 10 qəpiyə məcbur şəkildə işləməliyəm. Bəli, biz işçiyik, biz işləməliyik. Amma müqaviləyə əsasən 1 manat 10 qəpiklik iş deyil bu. Bunun yağı var, benzini var, hər bir şey rasxodu var. Gəlir vergisi təkcənə 5% isə təsərrüfə gətirən 137 manat biz tibbi sığortadan qarşıq biz pul veririk. 1000 manat qarşılığında. Abi 1000 manata mən neçə də sifariş etməliyəm? Belə çıxır ki 500 dənə sifariş aparmalıyam, 1000 dənə sifariş aparmalıyam. Yəni 1 manatdan verirsə, 1 manat 10 qəpikdən 800 850 ədəd sifariş edir. Mən o 850 ədədə halbuki 2000 azeyindən çox pul qazanardım. Şirkət necə açıldı qiymətləri endirmək? Şirkət heç bir şey açıqlama vermir, sadəcə olaraq, baxın, BotFood proqramında da yazır, uşaqlar da indi onu sizə göstərə bilər. Sadəcə olaraq elə bilə bir kvartal göstərir orada ki, yəni 1 manat 50 qəpik indirir, hətta bir 50-ni də vermir, 1 manat 10 qəpik. Sifarişə girirsən, görürsən, ən aşağı sifariş 1.50 olmalıdır, lakin sənə yazır 1 manat 10 qəpik. Elədir, elədir uşaqlar. Ona görə də bu bizə qəti sürətdə artıq bizə qıcıq yarandırır. Heç olmaz sən orada 1.50-ni qoymuşsan, düzdür, 1.50-ni niyə vermirsən? Səbəb nədir? 1.50-ni vermirsən. Demək ki, səbəb sənin özünsən, nöqsan sənin özünsən. Xahiş edirik, bu nöqsanları işıqlandırın. Cəmiyyətdə yayın. Hər kəs bilsin ki, BotFood hər kəsin haqqını yiyir və hər kəsə durduq yerdə 50 azeyin pul məbləği tələb edir. Halbuki onun heç bir halda ixtiyarı yoxdur. Uşaqlar, qanunvericilikdə də bu şey yoxdur. Elə bir şey yoxdur, bu rüşvət tələb olunur. Xahiş olunur ki, məsuliyyətli şəxslər yanaşsınlar. Yəni biz kuryerik, bu günləri motosiklet sürürük, elə deyil. Biz Azərbaycan Respublikasının vətəndaşıyıq. Çeşitli yolun kenarında. Çatın. Yolu bağlamıyorum buradan. Yok bağlamıyorum. Yolu bağlamıyor. Götür maskeyi buradan. Bağlamıyor yolu da. Yolu burada peşekodun yolu maskeyi. Peşekodun yolun açın bestir. Peşekodun yolun açın. 2 tane maske peşekodun üstünden çıksın. Olmaz. Saklama olmaz burada. Peşekodun saklama. Peşekodun üstünden çıkarma. Çok üstünü maske çıkardın. Sürün sürün. Sürün sürün buradan. Yolu bağlamıyorum. Sürün sürün sürün. Yolu bağlama. Sür. Dur.
Ya burada bu əraziden qovulmaq. Biz gəlmişik haqqımız tələb eləməyə. Biz gəlməmişik bura miting eləməyə, kimisə döyməyə, hansısa yandırmağa. Biz Azərbaycan vətəndaşıyıq. Biz erməni deyirik ki, gəlib buramızı qovurlar bunlar. Öz torpağımızda özümüzün də yerimizdir. Daha da ofisimizin qabağıdır, iş yerimizin qabağıdır. Gəlib dayana bilərik biz burada. Bura bizim haqqımızdır. Boşaldın buranı. Boşaldın, boşaldın. Boşaldın. Qabağında gəlib. Buyurun, boşaldın. Boşaldın. Yani gözümüzün qabağında boşaldı. Bu maşın dayanıb burada. Bu da nəqliyyat vasitəsidir. Mən də bunu böyük saxlaya bilərəm. Xahiş edirəm, biz çıxırıq onsuda. Bilirik ki, sizin dövlətdir. Sizin hakimiyyətdir. Bizim hakimiyyət deyil. Artıq əziz danışmır. Boşaldı. Götürün bu. Kimindir bu? Vətəndaşları uzaqlaşdırın burada. Topalaşmayın. Yəni burada da konstitusiya hüquqları pozulur. Boşaldın buranı. Sizə aid olunur. Buyurun. Boşaldın. Nəqliyyat vasitəmiz saxlamağa yer tapa bilmirik. Hara saxlayıb boşaldım buranı. Çıxardım burada. Bu maşın deyil bu. O maşın deyil. Biz də nəqliyyat vasitəsi sürürük. Səbəb? Səbəb niyə bizim aksiyet götürməliyik? Vətəndaş, boşal. Boşaldım buranı. Bəs, boşaldım. Görürsünüz hərəkətə nə qədər maneçilik sürədir siz? Görürsünüz siz? Söhbət hərəkəti dayandırmışsınız. Sürüşsünüz də. Deyirik ki biz burada dayanmışıq, nəqliyyat vasitələrinin arasında dayanmışıq, heç bir yerdən yolun bağlamamışıq, heç bir yer yandırmamışıq. Bu kişi bizə gəlir, deyir ki, siz buradan çıxıb təxribat edəcəksiniz burada. Ofisə gedirəm, gəl gedək gözünü yanmaq, kimiz bir yerə girək ofisə, rəisə deyirəm, polisə deyirəm. Bilmirəm nə deyir, hara oldu. Ofisə getməyidirsiniz. Deyirəm, ofisə gedək. Və deyir ki, mən sizə tək gələrsəm, mən sorsa baram. Mən tək gəlməyim istəyir, deyəcək yoxdur, mən tək açsınlar. Bəs bu, obri qardaşlarım, hamıcı gün axşamız yoldur. Yağış, su, qar demədən biz işləyirik. Havalar isindiyinə qədər bizim qiymət saldılar aşağı. Axşam da mənə 85 manat mənfiyini atdılar bu vaxta, müsbətlə. Mənfi yox, müsbət. Alın da qoymaq saxtakarlıq eləmiş. O saxtakarlıq deyil. Mənə bizim müştərdən 2 qəpik alıb onu qeyd etməmişəm.